Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz Namazovun qiymətləndirmə tapşırıqlarından kvadrat köklər mövzusu. 8-ci sinifin ilk mövzusu. Deməli, birinci tapşırığı həll etmək üçün ən birinci altdakı kökün qiymətini tapmaq lazımdır. Kök altında 4-dən kök çıxır 2. 2 ilə 2-ni toplayıram, eləyir 4. 4-ün üstünə, deməli 4-dən burdan çıxdı 2. 2 ilə 2-ni toplayıram, kökdə 4 eləyir. Kökdə 4-dən də kök çıxır 2. Deməli 14-ün üstünə 2 gəlməli. Bu da eləyir 16. 16-dan kök çıxır 4. 21-in üstünə də 4 gəlməli. 25. Ən axırda da cavab hamı kök altında 25. Kök altında 25-in isə cavabı 5-ə bərabərdir. 5 isə uyğun gəldi A variantına. 2-ci testdə həll eləmək üçün Bunu vuruqlarına ayırmaqla həll edə bilərik. Ne, necə? 9-da bunu düzgün olmayan kəsri çevirsəm, 9-da 18-in üstünə 7 gələndə elə 25 çıxılsın. İçəridəkiyi də çevirirəm. 3-də 15 üstünə də 2 gələndə eləyir 17 - y-nin mötərizə kvadratı bərabərdir 0. Bu 9 da 25-i də 3də 5-in mötərizə kvadratı kimi yazsam, artıq müxtəsar vurma düsturu kimi bunu vuruqlarına ayırmaqla həll eləyə bilərəm. a kvadratı - b kvadratısa bir dəfə yazıram 5 də 3 üstə gəl 3də 17 bir dəqiqə bu 3də 5 idi. 3də 5 üstəgəl 3/17 - y və ikinci mötərizəmizin vuruğu olur 3/5 - 3/17. Bunun qabağında çıxma olduğuna görə üstəgəl y = 0. Bunları hesablasam 3/ 5 ilə 17-ni toplayanda elə 22 - y. İkinci mötərizəni hesablasam, deməli 3/ -10 eləyir, -12-ni 3-ə böləndə elə -4 + y bərabərdir 0. Sıfır. Hasil 0-dır nə zaman? Vuruqlardan ya biri ya da digəri 0 olanda deməli burada y-imiz bərabər olur 3.22-yə. Bunu da tam hissəsinə ayırsam 7 tam 3də deməli 1. Üründə də olur y bərabərdir müsbət 4. İndi bizə deyir ki, tənliyin böyük kökünü tapın. Böyük kök 7 tam 3də 1 oldu B variantı. 3-cü testdə yenə də qiymətini yerinə qoyub tələşən ifadənin qiymətini hesablanmaq lazımdır. Deməli, a-nın yerinə yazmalıyam -7. 3-cüdə 84 bölünsün kökün altında 70 üstə gəl, 3 vurulsun -7 ifadəsinin qiymətini hesablamaq lazımdır. İfadənin qiymətini hesablamaq üçün aydıncəvərcə kökün altına hesablayıram. 84 bölünsün kökün altında bu ilə 21 40 70-dən də 21 çıxanda qalır 49. 84-ü də 49-dan da kök çıxır 7. 7-yə böləndə 8 də 7 bir dəfə 14 də 7 2 dəfə 12. Bu demək C variantı. 4-cü. Düzbucaqlının hündürlüyü oturacağının 75%-ni təşkil edir. Deməli burada hündürlük və oturacaq sözləri bizi çaşdırmamalıdır. Yəni eninə oturacaq deyil, hündürlük. Eninə hündürlük deyil, uzunluğuna da oturacaq deyil. Bir-birinin 75%-dirsə, deməli, biri x götürürəmsə, birini də 100%-də 75x götürürəm. Və bunların da deyir, sahəsi 108-dir. Yəni enini uzunluğuna vursam 108 eləyər. Burada x kvadrat, x x-ə vura bilər x kvadratı vurulsun. Bunlar da ixtisar gedir, qalır 4/3, o da bərabərdir 108. X kvadratı da bərabərdir 108-i 4-də 3-ə bölmək 3-də 4-ə vurmaqdır. Bərabərdir, burada olur. 3 dəfə 18-də də 3, 6 dəfə vurulsun 4. 36 vurulsun 4 oldu x kvadratı. Onu da burdan alıram ki, x bərabərdir kök altında 36 vurulsun 4. 36-da kök çıxır 6, 4-dən də kök çıxır 2. 6-nı 2-yə vuran da eləyir 12. Deməli birini götürmüşdüm x, digərini 75x. Deməli eni oldu 12, uzunluğu da oldu 12-ni vurmalıyam 75-ə. 75, -ə. %75 -ə isə 4-dür 3-dür. 4-dür 3, 12-nə 4 ixtisar 12 gedir, 3-ü 3-ə vuran da 9. Eni 12, uzunluğu 9. İki perimetrini tapın. 12-nin üstünə 9 gəlib, ağlımdan cavabı da 2-yə vurmalıyam. 21, 21-i 2-yə vuranda eləyir 42 sm. Bu da oldu bizim 4-cü tapşırığımız. 5-ci tapşırıqda a-nın hansı bir sübüt qiymətindədir? ifadəsi y = x kvadratı funksiyasının qrafikinin üzərindədir. Ağar qrafikin üzərindədirsə, deməli x-in yerində a + 1, y-in yerində 9 durmalıdır. Deməli y = x kvadratı funksiyasında bu nöqtələrin koordinatlarını yerinə yazıram. y-in yerinə yazıram 9 = a + 1-in mötərizə kvadratı. Neçənin kvadratı 9 eləy və ya hələ belə yaza bilərəm. 3-ün kvadratı = a + 1-in kvadratına Onda buradan alıram ki a+1 = 3-ə, a da bərabərdir 2-yə. Hansı müsbət qiymətindədirsə, deməli 2 qiymətində y variantı. 6-cı test, deməli, bu tapşırığın öbür tapşırıqlara baxanda biraz qarışıq formasıdır. Tapşırığı həll etmək üçün burdakı hər bir vuruğu hansısa iki toplananın cəmi şəxsləndirir. Əvvəl kökü yazmıram, sonra mə axırda aldığımız cavabdan kök alaram. Deməli 7325-i vuruq 7340-7320*7345= İndi burada 1 7340 var, 20 var, 45 var, 25 var. Buların hamısını elə eləməliyik ki, 4 dənə yox, 2 dənə toplananımız olsun. Və 7325-i göstərə bilərəm. 7320 + 5 kimi vurulsun. 7340 olduğu kimi yazıram. 7340. çıxılsın. Sonra 7320 burada var. Elə ona görə də 7320-ni yenə burada olduğu kimi saxlayıram. 45-i də burada 40 olduğuna görə yazıram 7340 + 5 kimi. Artıq burada toplananları vurub nöqtəzələri açıram. Deməli, birinci bunların içində buna vurmalıyam. Deməli, olur nə? 7320 vurulsun 7340 + 5 vurulsun 7340 -sın. Burdakiləri də vurub başlasam 7320 vurulsun 7340 -sın 7320 vurulsun 5. Bərabərdir. İndi burada 7320 vur 41 müsbətdir, 1 mənfi. Bunlar heylə birbaşa islah olunur. Bu 2 dənəsində də hər ikisində 5 vuruğu var. 5-i ortaq vuruq çıxarsaq, mötərizənin içində qalır 7340 - 7320 = Bu eləyər 5 vur, bunlar da çıxanda qalır 20. 5-i də 20-yə vuranda 100. İndi bizdə ifadədə əvvəl bayaq kökünün altında idi, deməli kök altında 100 aldım cavabı. Kök altında 100-ün də qiyməti 10-a bərabərdir. Deməli 6-cı tapşırığın cavabı olur 10 C variant. 7-ci tapşırıqda x, y-nin qiymətləri verilir. Bu ifadənin qiymətini hesablayın. Əvvəlcə mən x + y-i ayırı saxlayıram. x + y = 2 + kök(3) ilə 2 - kök(3)-ü toplamalıyam. Burda kök(3)-ləri islah gedir, qalır 4. Deməli, birinci ifadəmizin qiyməti 4. İndi ikincini x - y-i hesablayıb sonra onun kvadratına yüksəldəcəm. x - y-i tapanda 2 + kök(3)-dən bunu çıxmalıyam. Olasdı -2 + kök(3) Üçüncü qabağında çıxma olanda işarətsinə dəyişir. Burada da 2 il sıla keçir. Köklü üçlə də köklü üç olur. 2 köklü 3. İndi bizə x-ın y-nin özü yox, kvadratı lazımdır. Deməli yazıram x-ın y-nin kvadratı da bərabərdir 2 köklü 3-ün kvadratına. 2-nin kvadratı elə 4 Kökdü 3 kvadratdır deyirik, 3 üç, 4-ü 3-ə vuranda deyirik 12. Deməli birinci ifadəmizin qiyməti 4 idi, ikinci ifadəmizin də qiyməti 12 idi. 4-ü 12-yə vuranda ümumiyyətlə cavab elə 48 A variantı. 8-ci testdə deyir ki, verilmiş ədəd A və B-nin arasında yerləşir. A + B-nin ədədi ortasını tapın. Əvvəlcə mən deməli 3 kök altında 6-nı 3-ü kökün altına salım. 3-ün yerinə yaza bilərəm kökdə 9 vurulsun kökdə 6. Kökdə 6 də 9-un 54 eləyir. İndi kökdə 54 hansı 2 dənə tam ədədin arasında yerləşir? Kökdə 7 olanda olur 49, 7. Kökdə 8 də olanda olur 64. Deməli 8-lə 7-nin arasında yerləşir. Niyə? Bir də deyirəm kökdə 49 eləyir, bu da kökdə 64 eləyir. Kökdə 54 həqiqətən də bunların içəsinin arasında yerləşir. Deməli A-nın B 1-i 7-dir, 1-i 8-dir. Buların deyir ədəd ortasını tapın. 7+8 bölünsün 2. 15. 15-i də 2-yə böləndə deyir 7.5. Növbəti misalımızda deyir ki, 8% faizi, verilmiş faizdə olan ədədin kökdük faizini tapın. İndi birinci bu ifadənin qiymətini hesablaq 9-da. 15 yazıram vurulsun bundan kök çıxır 0.8 üstəgəl 20 vurulsun 0.81-dən də kök çıxır 0.9 bərabərdir 8 də 5-in 40-ə bölüyü 4 yadda 8 4 də yadda deməli bu elə də 12 üstəgəl 2-ni də 9-a vura bilər 18 yəni 0 qoyanda 180 bir dənə də vergül ayranda yenə 18 olur 12 ilə 18-i də toplayanda cavab eləyir 30 deməli indi tənasübünü belə qoyuram kökdə 8 faizi 30-a bərabərdir. Bizdən kökdə 2 faizini soruşur. Burdan x-i tapanda kökdə 2-ni vurmalıyam 30-a, bölməliyəm kökdə 8-ə. Bərabərdir kökdə 2 vursun 30 olduğu üçün yazıram, 8-dən vuruğu kökdən kənara çıxarsam olur 2 kökdə 2. Burada kökdə 2-lər ixtisar gedir, qalır 30 bölünsün 2. 30-u 2-yə böləndə cavab eləyir 15. Bu da oldu 9-cu misal. İndi 10-cu misalda ifadələrin deyə hansının müsbət, hansının mənfi, hansının sıfıra bərabər olduğunu müəyyən edin. Bunun üçün ifadələri gəlin qiymətlərinə baxaq. Deməli, birinci də burada bərabərdi yazıb yazıram. $\sqrt{41}$ yazıram. 7-nin də yerinə yaza bilərəm $\sqrt{49}$. Kiçik ədəddən böyük ədədi çıxanda qalır kiçikdə 0. İkincisində $\sqrt{36} - \sqrt{31}$ yazıramsa, böyükdən kiçiyi çıxanda qalır müsbət. Üçüncüdə kökdə 75-i yazıram, 64-ü də 8-i də yazıram kökdə 64 kimi. 75-dən 64 çıxanda müsbət ədəd qalır, yəni bu da müsbətdir. 12-ni yazsam kökdə eləyir. Kökdə 144 - kökdə 150. Burada da kiçikdən böyük çıxanda mənfədəd eləyir. Sonra burada 2 tam 4-də 1-i yazıram, çıxılsın. Bunu kökdən çıxartmaqdan ötdü, düzgün olmayan kəsrə çevirirəm. 16-da 81. 16 da 81-dən də 2 tam 4/1 çıxılsın. Kökdən çıxır qalır 4də 9. 2 tam 4/1 -də, də heylə 2 tam 4/1 çıxılsın. Budadəli 2 tam 4/1. Bunlar da eləyir 0. Deməli içisi mənfi oldu, içisi müsbət, biri də 0. Birinci müsbətləri soruşur bizdən. İkinci ilə üçüncü. İkinci ilə üçüncü olur B, C variantları. İkinci mənfilləri soruşur. Mənfillər də oldu. 1-ci ilə 4-cü, 1-ci ilə 4-cü də olur A-nı D variantı və 3-cü də 0-dır, 0-a da qalır axırıncı E variantı. Deməli bu doldu. kvadrat köklər mövzusunun testləri. Sağ olun, davamında görüşər insa.